Bu qadının həyatı vampir xəstəliyinə görə kabusa çevrilib. Amerika Birləşmiş Ştatının Minnesota ştatında yaşayan 32 yaşlı Phoenix Nantinge ilə kəskin porfiriya xəstəliyinə əziyyət çəkir. Qadında sarımsaq yedikdən sonra 3 gün davam edən güclü miqren, qəbizlik, ağrı, qusma və huşun itməsi kimi tutmalar baş verir. Porfiriya nadir xəstəliklərdəndir. Vampirlərdə də olduğu kimi günəş ışığına qarşı həssaslıq, dərinin ağ və solğun olması, sarımsaq yeyindən vəziyyətin pisləşməsi bu xəstəliyinin simptomlarındandır. Sarımsağın tərkibində çox sayda kükürd olduğundan mənim ona allergiyam var. Buna görə də porfiriya xəstəliyi diaqnozu qoyulan gündən sarımsaq tərkibli yeməklərdən çəkinirəm. Böyük miqdarda və ya uzun müddət sarımsaq yemək ölümcül ola bilər. Mənim üçün bu həyati təhlükədir deyə Phoenix öz vəziyyətini izah edib. Sigaret çəkib spirtli içki qəbul edirsinizsə, beyninizin 60-70% fəaliyyətini itirib. Bu sözləri Professor Oytun Erbaş deyib. Professor idraki məhv edən 4 əsas amili açıqlayıb. İlk öncə tütündən istifadə etmək. Bu zaman tərkibində olan zəhərli karbon monoksid maddəsi beynin bəzi hissələrinə ötürülən oksigenin qarşısını alır. Ona görə də onun 60% deşiklərdən ibarətdir. O, həmçinin alkoqollu içkilərin istehlakının beyin fəaliyyətinə mənfi təsir göstərdiyini deyib. Oytun Erbaşın sözlərinə görə spirtli içkilərin azı da, çoxu da beyin sağlamlığı üçün eyni dərəcədə təhlükəlidir. Mütəxəssis son zamanlar böyüklər və uşaqlar arasında ən çox yayılan yuxusuzluq probleminin də beyinə məhv edici təsirindən danışıb. O gün ərzində 8-9 saat yatmağın norm olduğunu xatırladı. Professor hamı tərəfindən bilinən bu amillərin yanında isə çox fərqli və təəccüb doğuran daha bir faktor açıqlayıb. Erbaş deyib ki, həddindən artıq ambisiyalı, yəni çox işləyib, həyatını işə həsr edən insanların da beyin fəaliyyətinin ən az pis vərdişlərdə olduğu qədər ləngiyir. Çünki daimi stres beyin funksiyalarını kifayət qədər ciddi və bərpa olunmaz həddə zədələyir. Əvvəllər autizmli uşaq 1000-də bir doğulurdu, indi rəqəmlər yüzdələrə yüksəlib. Səbəb isə ətraf mühitin çirklənməsi və qidaların keyfiyyətsiz olmağıdır. Bu sözləri 196.8 YouTube kanalında qonaq olan Professor Oytun Erbaş deyib. Misirli alimlər isə autizmli uşaqlarda bağırsaq mikrobiomunda fərqlər aşkar edib. Xüsusi bağırsaq bakteriyaları aşkar edən araşdırmanın nəticələri Scientific Reports jurnalında dərc olunub. Tədqiqatda autizm spektri pozuntusu olan uşaqlarda bağırsaq mikrobiomunda dəyişikliklərlə mədə bağırsaq simptomları arasındakı əlaqədə araşdırılıb. Bu uşaqlarda bağırsaq bakteriyalarındakı dəyişikliklər, xüsusən də psixobiotiklər, autizmin şiddətinə təsir göstərə bilər. Bununla belə alimlər bildirib ki, bu tapıntıları təsdiqləmək üçün əlavə tədqiqatlara ehtiyac var. Autizmin müalicəsi üçün probiotiklərdən istifadə etməzdən əvvəl fərdi bağırsaq mikrobiomu profillərini nəzərdən keçirmək vacibdir. Çünki probiotiklər hər bir insana fərqli təsir göstərə bilər deyə Misirli alimlər vurğulayıb. Meymun çiçəyi virusundan ölənlərin sayı 1100 nəfərə yüksəlib. Bu haqda məlumatı Afrikanın Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzinin direktoru Jan Kaseya açıqlayıb. Son bir həftədə 3051 meymun çiçəyi xəstəliyinin aşkar edildiyini və epidemiya nəticəsində 50 nəfərin öldüyünü bildirən Kaseya, Zimbabwe və Zambiyada yeni yoluxma hallarının qeydə alındığını da bildirib. O, həmçinin virusun 18 ölkəyə yayıldığını və yoluxma sayının 42438-ə yüksəldiyini bildirib. Ömrü 10 il uzadan gilə meyvə açıqlandı. Chichester Universitetinin araşdırması təbiətdə olan bəzi meyvələrin qan dövranını 45% artırdığını sübut edib. Tərkibindəki yüksək antioksidan sayəsində sağlamlığa müsbət təsir edən qarağat ömrü uzadır. Fiziologiya üzrə professor Mark Williamsın sözlərinə görə cəmi bir həftə qarağat istehlakı ümumi qan dövranını yaxşılaşdırır və orqanizmin bioloji yaşını 10 il cavanlaşdırır. Tədqiqatçılar qara qarağat ekstraktı əlavəsinin əzələ
daralması zamanı əsas arteriya qan axınını 45% artırdığını aşkar edib. Onlar klinik sınaqlarda iştirak edən pasiyentlərdə ilk 4-7 gün ərzində əhəmiyyətli dəyişikliklər baş verdiyini vurğulayıb. Qara qarağat C vitamini, K vitamini, kalium və antioksidantlarla zəngin olduğundan orqanizm üçün çox faydaları var. Professor həmçinin bu birləşmələrin yüksək təzyiqə səbəb olan ürək damar xəstəliklərinə qarşı tampon rolunu oynadığını da deyib. Tərkibindəki zəngin Y vitamini ilə diqqət çəkən zeytun yağı nizamlı olaraq istehlak edildikdə öd yollarının açılmasına, qara ciyərin stimullaşdırılmasına və təmizlənməsinə kömək edir. Limon turşusu ilə zəngin olan limon qara ciyər fermentlərini aktivləşdirir və qara ciyərin zədələnməsini minimuma indirməyə kömək edir. Hər səhər ac qarına bir xörək qaşığı zeytun yağına 2 damcı limon sıxaraq istehlak edildikdə bədəndə toksinləri çıxarmaq asanlaşır. Nəticədə həzm sistemi yaxşılaşır və dəri problemləri azalır. Bu qarışıq öd daşı əmələ gəlməsinin qarşısını almaq üçün də faydalıdır. Müntəzəm olaraq bu qarışından istifadə etdikdə qara ciyərdə yığılmış toksinləri də çıxarır. Bununla belə limonun yüksək turşu tərkibinin mədə problemlərinə səbəb ola biləcəyini xatırlamaq lazımdır. Ona görə də bu təbii kokteyli ayda bir dəfə etmək məsləhət görülür. Yüksək konsentrantlı burun damcıları görməni zədələyir. Bu barədə Rusiyanın tibb elmlər doktoru Vladimir Zaytsev sosial şəbəkə hesabında danışıb. Həkim deyib ki, burnunuz tutulduğunda bu damcılar tez bir zamanda nəfəs almağınızı bərpa edir. Amma heç düşünmüsünüzmü, nəyin bahasına? Zaytsev izah edib ki, əvvəla bu damcılar asıllıq yaradır. Zamanla onlarsız nəfəs ala bilmirsiniz. Savadlı qulaq, burun, boğaz həkimləri burun damcısına ehtiyac yarananda hətta böyüklər də uşaqlar üçün nəzərdə tutulan preparatların ən az zəifini 0,5%-lik məhlulu yazır. Çünki yüksək konsentratlı burun damcıları selikli qışanı ciddi şəkildə zədələyir. Ani sıxılmadan qan damarlarının spazmı meydana gəlir. Gözlər etmoid labirintinə yaxın yerləşdiyi üçün zədələnmiş hüceyrələr görmədə də problem yaradır. Tibb elmləri doktora sağlamlığın təhlükəsizliyi üçün bu məqama qarşı xüsusilə uşaqlarda çox diqqətli olmağa səsləyib. Soyuqda papaqsız gəzmək keçəliyə səbəb olur. Qışda papaqsız gəzməyin fəsadları barədə xəbərdarlıq edilib. Hava temperaturu müsbət 1 dərəcəyə və ya daha aşağı düşdükdə kişilərin keçəlləşməməsi üçün papaq taxması vacibdir. Bu barədə dermatoloq və trixoloq Tatiana Yegorova müsahibəsində danışıb. O, soyuğun qan dövranını yavaşlatdığını, saç köklərinin qidalanma prosesini pozduğunu izah edib. Soyuqda papaqsız gəzirsinizsə, saçlarınız mütləq töküləcək. Çünki tük kökü sürətlə zəifləyən bir orqandır və xarici mühitdəki dəyişikliklərə çox həssasdır deyə mütəxəssis bildirib. O həmçinin əlavə edib ki, saçı vəziyyəti həm də insanın genetikası və sağlamlıq vəziyyətindən asılıdır. Plastik elektroçaydanlardan imtina etmək lazımdır. Elmi araşdırmalar elektrik çaydanların hazırlandığı plastiklərin qızdırılan zaman suya müxtəlif elementlər qatdığını sübut edib. Bu maddələr uşaqlar, eləcə də böyüklər üçün çox ziyanlıdır. Plastik çaydanların istehsalı zamanı dioksin, kadmi, bisfenol kimi maddələrdən istifadə olunur. Onların ən təhlükəlisi isə melamindir. Bu maddə gücünü və istiliyə davamlığı artırmaq üçün təkrar emal edilmiş plastika əlavə edilir. Qızdırıldıqda suya kanserogenləri buraxır. Bu təhlükəli maddələrin çox az miqdarını qəbul etmək kifayətdir ki, tənəffüs, beyin, sinir və həzm sistemi zədələnsin. Ona görə də elektrik çaydanlarında qaynadılan su insan üçün zərərlidir və bu çaydanlardan uzaq durmaq lazımdır. Bəs sağlamlığımız üçün necə çaydan seçməliyik? Elektrik çaydan üçün ən ideal material paslanmayan polad, keramika və ya şüşə olmalıdır. Bu çaydanlar ekoloji cəhətdən təmiz hesab olunur. Xatırladaq ki, mütəxəssislər plastik elektroçaydanlardan istifadə etdiyiniz halda eyni suyu bir neçə dəfə qaynatmamağı da xüsusilə məsləhət görür. Çünki yenidən qaynadarkən suyun tərkibində zərərli maddələrin konsentrasiyası artır.
Biz elə bilirik ki, soyuq havanın təsiri ilə xəstələnirik. Əslində bu səhv düşüncədir. İnsan soyuqdan xəstələnmir. Bu sözləri Qazaxstanın Almatı şəhərində yerləşən Herbalife Nutrition şirkətinin tərəfdaşı və düzgün qidalanma üzrə mütəxəssis Rizat Məcidov deyib. O bildirib ki, soyuq havalarda xəstələnməyin yalnız iki səbəbi var. İlk öncə, əksər insanlar soyuq fəsillər gəldikdə pəncərələri bağlı saxlayır. Buna görə də olduğumuz mühit daha az havalandırılır və sağlamlığımız üçün zərərli olan viruslar içəridə qalır. Nəticədə biz xəstələnirik. Qeyd edək ki, yayda da həmin bakteriyalar eyni miqdarda olur. Sadəcə pəncərələr açıq olduğundan viruslara daha az məruz qalırıq. Digər səbəblərdən biri də soyuqdan qorunmaq üçün istifadə etdiyimiz qızdırıcı və akkumulyatorlardır. Havada quruluq rütubət azlığına təsir edir və virusların orqanizmdə qalıcılığını uzun müddət saxlayır deyə mütəxəssis fikrini tamamlayıb. Dönərlə bağlı yeni qaydalar qəbul edilib. Dönər emalına və dövriyyəsinə dair sanitariya norma və qaydaları adlı yeni texniki normativ hüquqi akt layihəsi hazırlanıb. Bu barədə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinə məlumat verilib. Hüquqi akt layihəsində dönərin hazırlanmasını həyata keçirən qida subyekt və obyektlərinə, eyni zamanda çiğ dönərin emalına, dönərin təhlükəsizliyinə və minimum keyfiyyətinə, eləcə də texniki emalına və dövriyyəsinə dair tələblər əks olunub. Həmçinin akt layihəsinə bir nömrəli əlavədə çiğ dönərin fiziki kimyəvi göstəriciləri qeyd olunub. Çiğ dönərin emalı üçün istifadə olunan ət yalnız Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən qeydiyyata alınmış və ya təsdiq edilmiş kəsim məntəqəsindən yaxud ət satışı müəssisələrindən alınmış olmalıdır. Çiğ dönərin emalı başa çatdıqdan sonra yaxud hazırlanmasında 3 saatdan artıq fasilə yarandıqda isə ətlə təmasda olan bütün avadanlıq iki gözlü vannalarda müvafiq ardıcıllıqla yuyulub təmizlənməlidir. Sənəd, hüquqi aktların dövlət reyestrinə daxil edilmək üçün Ədliyyə Nazirliyinə aidiyyəti qaydada təqdim olunub. Amerikada aparılan tədqiqat nəticəsində məlum olub ki, dünya əhalisinin yarısından çoxu kalsium, dəmir və C və E vitaminləri də daxil olmaqla sağlamlıq üçün vacib olan mikroelementləri kifayət qədər istehlak etmir. Kaliforniya gastroenterologu Saurab Seti vücudunuzun daha çox qidalanma ehtiyacı olduğunu göstərən 5 əlaməti sadalayıb. Tez sınan dırnaqlar, göz qapaqlarının səyirməsi, oynaq ağrısı, saçların vaxtından əvvəl ağarması və bədəndə dəri göyərmələri. Dırnaqlar tez qırılırsa, bol protein istehlak etmək vacibdir deyə həkim bildirib. Bədən çəkisinin hər kiloqramı üçün norma 0,8 gram protein və ya hər kiloqram üçün 0,136 gramdır. Göz qapaqlarının səyirməsi, yəni miokimiya sinir impulslarının ötürülməsi üçün kritik olan maqnezium çatışmazlığını göstərir. Maqnezium əzələ funksiyasında mühüm rol oynayır və əlavələri populyar olsa da, mütəxəssislər ən uyğun olan növünü qəbul etdiyinizə əmin olmaq üçün əvvəlcə həkiminizlə əlaqə saxlamağı məsləhət görür. Oynaq ağrısı, dizlərdə xırıltı, D3 vitamini və ya kalsium çatışmazlığı, saçların vaxtından əvvəl ağarması isə B12 vitamini minin azlığından xəbər verir deyə həkim vurğulayıb. Bədəndəki göyərmələr bir çox xəstəliklərin simptomu olsa da, əsasən kollagenin əmələ gəlməsindən məhsul olan C vitamini çatışmazlığının və qan laxtalanmasına kömək edən K1 vitamini azlığının göstəricisi ola bilər deyə doktor Seti fikrini tamamlayıb.